Yeni Azərbaycan Partiyası Astara rayon təşkilatının video formatda 11-ci hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Astara rayon təşkilatının sədri Firdun Əhmədov partiyanın keçdiyi inkişaf yolundan, Azərbaycanın tarixi zəfərindən, qələbəmizi şərtləndirən amillərdən geniş bəhs edib. Bildirib ki, partiya üzvləri Ulu Öndər Heydər Əliyev ideyalarının, Prezident İlham Əliyevin oğlu siyasətinin fəal təbliğatçılarıdırlar. Firdun Əhmədov qeyd edib ki, hesabat dövründə partiya sıralarına 1600 nəfər yeni üzv qəbul olunub. YAP Astara rayon təşkilatı 150 ərazi ilk partiya təşkilatında 8200 nəfərdən artıq üzv birləşdirir. Hazırda gənclər və qadınlar üzvlərin 50%-ni təşkil edir. Sonra YAP Astara rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Səfər Əli Məmmədovun hesabat mərcəsi dinlənilib. Müzakirələr zamanı çıxış edən Milli Məclisin deputatı Rəşad Mahmudov, Astara rayon icra hakimiyyətinin Vətən Müharibəsi veteranları və şəhid ailələri ilə iş şöbəsinin müdiri Turan Həsənzadə, YAP Astara rayon təşkilatının şura üzvləri, rayon təhsil şöbəsinin müdiri Rəşad Həsənov və Heydər Əliyev mərkəzin direktoru Kübra Əliyeva hesabat dövründə görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının təşkilat şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, bugün Yeni Azərbaycan Partiyası ölkənin siyasi sisteminin monolit gücüdür. Partiyanın 7-ci qurultayında ölkə prezidenti İlham Əliyevin proqram xarakterli, müasir dövrü, 44 günlük vətən müharibəsində qələbəmizin yaratdığı yeni reallıqları özündə əks etdirən nitqi bütün partiya üzvləri üçün yeni vəzifələr müəyyənləşdirib. Qurultayda edilən çıxışlarda belə bir əminlik ifadə edirdi ki, partiya yenilənmiş formatda daha fəal olacaq, qarşıda duran problemləri daha fəal icra edəcək. Konfransda YAP Astara rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.